Naxçıvan Muxtar Respublikasının Ali Məclisi Azərbaycan Respublikasının Ali Qanunverici Hakimiyyət Orqanından xahiş edir ki, Azərbaycan Respublikasının dövlət rəmzlərinə baxılsın və Azərbaycan Respublikasının milli tarixi ənənələrinə uyğun yeni dövlət rəmzləri, bayrağı, gerbi və himni qəbul olunsun. Belə bir qərar biz qəbul edə bilərik. Biz qərar qəbul edirik və Azərbaycan Respublikasının Ali Hakimiyyət Orqanı xahiş edirik. Belə bir qərarın qəbul edilməsinə kim razıdır, xahiş edirəm və siqasını qaldırsın. Naxçıvan Muxtar Respublikasının yeni adı qəbul olundu. Naxçıvan Muxtar Respublikasının Ali Hakimiyyət Orqanının yeni adı qəbul olundu və Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı